Azərbaycan ordusu düşmənin canlı qüvvəsi və döyüş texnikasını məhv etməkdə davam edir. Bu barədə Azərbaycan Müdafiə Nazirliyi məlumat yayıb. Noyabrın 9-da günorta saatlarında Xocalı-Şuşa yolu ilə Xankəndi istiqamətində hərəkət edən Ermənistan Silahlı Qüvvələrinin canlı qüvvə ilə dolu qoşqusunda D-30 topu olan bir ədəd yük maşını zərbə pilotsuz aparatı vasitəsilə məhv edilib. Bundan başqa, Laçın-Şuşa yolunun zarısılı ərazisində düşmənin qüvvələrimizin üzərinə hücuma keçən tankı Haropla məhv edilib. Bundan əlavə, Xocavənd istiqamətində düşmənə ağır və sarsıcı zərbələr indirilib.